tut ağlama. Kara geyin yasını tut yüreğini çok dağlama. Balam yardan ayrı düşüp balasından ayrı düşüp kan içinde azap çekip onu berk berk kucaklama. Evinin çırağı sönüp ümidin hasrete dönüp gözlerin kanla dolup kurbanın oldum ağlama. Evinin çırağı sönüp ümidin hasrete sevgisi talan yatır. Şirin şirin mekanımda cennetinde ruhu göylerden bakır gözümüzden kan yaşakır. Balası yama darıkır onun kalbini dağlama. Evinin çırağı sönüp ümidin hasrete balan yatır, sevgisi talan yatır. Ne olur ana, çok ağlama, yüreğimi dağlama. Hürmetli tedbir iştirakçıları, aziz şehit aileleri, bu günlerim burada yığışmakta məqsəd ondan ibarətdir ki, bu günlerim alışanlı amanın bizim fəxrimiz, bizim torpağa tapşırılan günüdür. 10 liralara kadar olarak bura toplaşmışım. Evvela ben sizlere şəhid Seymətli kardeşimizin şəhər icra hakimiyyəti başçısı adından başsağlığı vermək istəyirəm. Bu günlerin başçının bilirsiniz müəyyən səbəblərdən yəni burada iştirak edə bilmir, amma öz başsağlığını sizlere çatdırır. Bu günlerim burada toplaşan yoldaşlarım demək sözler var. Ben bununla bağlı sözü Edim Məlim'e vermek istedim. Edim Məlim'e özü de sözü. Əziz şəhid ailələrinin iştirakçıları olan bizim hədiyyə iştirakçıları Məhrət Məlim'de qeyd etdiyi kimi bugün Azərbaycanın qəhrəman oğullarından biri olan Vətən müharibəsi şəhidi Alişanlı Anbası İbrətin oğlunun anım günü münasibətiylə onun xatirəsini uca tutmaq, ruhuna dualar oxumaq, onu hörmət və ehtiramla yad etmək, bir daha ailəsinin yanında olmaq, onlara sahib etmək yanında fikirlərimizi bölüşmək məqsədilə burada toplanmış. Burada bizimlə Şirvan Şəhər İcra Hakimiyyəti Başçısının müavini Məhrət Mustafa, Yeni Azərbaycan Partiyasının Şirvan Şəhər Təşkilatının Sərdin Zahid Əhrəmanov, Şirvan Bələdiyyəsinin Sərdin Kürlüğü, Muradov, Şəhid ailələri, müharibə iştirakçıları, Şəhid Təşkilatları, Hacı Azərbaycan Əsasması, Qafır Müslümanlar İdarəsinin bölgə qazisi, Hacı Müslüman, Yeni Durumlar Müştürkə Tanrıqədən, Sənan Məlim və Səfərbəli və Hərbi Kümrədə Çağırış üzrə Dövlət Hükmətinin Şirvan Şöbəsinin əməkdaşlarıdır. İştirak edirlər. Eyni zamanda şəhidimizin okuduğu məktəbin rəhbərliyi və şahid olaraq bizim məktəbimizdə iştirak edir. Mən əvvəlcə qısa da olsa şəhidimiz barədə məlumat vermək istərdim. Təbii ki, bir çoxunuz məlumatlısınız. Amma bir daha yada salmaq təbii ki, üzərimizə bir vəzifə olaraq qalır. Vətən müharibəsi şəhidi Ayşanlı Aman Seyidatın oğlu 11 fevral 2001-ci ildə Yardımlı rayonunda anadan olub. Uşaqlıq illərindən ailəsi ilə birlikdə Şirvan şəhərində keçirilir.
Şirvan şəhər 20 nömrəli Ərkan orta məktəbə qəbul olub və həmin məktəbində məzun olub. Hərbi xidmətini başa vurduqdan sonra müddətdən artıq xidmət edən həqiqi hərbi qulluqçu kimi ordu sıralarına qatılıb Vətən müharibəsi zamanı xüsusi təyinatlı qüvvələrin tərkibində Füzulinin, Kəlbəcərin və Cəbrayilin işğaldan azad olması uğrunda gedən döyüşlərdə 7 il nömrəli göstərib. Təbii ki, göstərdiyi şücaətlərə, qəhrəmanlıqlara görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən yüksək qiymətləndirilmiş Azərbaycan Bayrağı Ordeni Füzulinin azad olunmasına görə, Cəbrayilin azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, şücaətə görə, yiğidliyə görə və vətən uğrunda medalları ilə təltif olunmuşdur. Təbii ki, biz bütün tədbirlərimizdə, bütün təbii iştirakçılar tərəfindən şəhidlərimiz barədə onların şəhərində müxtəlif fikirlər söylənilir, onların qəhrəmanlıqlarından danışılır. Mən qısa da olsa qeyd etmək istəyirəm ki, uğrunda canlarını fəda etdikləri vətən hər birimizin kimliyini, tarixini, mədəniyyətini təmsil edir və hər birimizin ən böyük sərvətidir. Təbii ki, biz bunu bir çox yerlərdə də eşitmişik ki, bir xalqın əgər tarixi, mədəniyyəti məhv edilərsə, böyle həmin xalqın məhvini gətirib çıxarar. Və əcdadlarımızın bizə miras qoyduğu torpaqlarımızı qorumaq, onu inkişaf etdirmək də hər birimizin mənəvi borcudur. Necə ki, şəhidlərimiz işğaldan azad olunan torpaqlarımızı xalqımıza miras qoydu. Bilirsiniz, həm dövlətimiz tərəfindən, həm xalqımız tərəfindən bu torpaqlarımızda müxtəlif işlər aparılır, müxtəlif iqtisadi işlər həyata keçirilir və eyni zamanda yüksək səviyyədə torpaqlarımızda qorunur. Və belə ki, bu günləri bu qədər insanın burada toplaşmaları, necə ki, o şəhidlərimizin vətən müharibəsində dəmir yumruq ətrafında sırf birləşməsinin bir nümunəsidir. Necə ki, onlar vətən uğrunda birləşdilər, bir birlik oldular, canlarını fəda etdilər. Bu günlərdə Respublikamızın hər yerində, bütün şəhidlərimizin doğum və anım günlərində bütün xalqımız bir vəhdət olaraq iştirak edir. Onların fədakarlıqlarını unutmur, irsini qoruyur və bu işdə bundan sonra da düşünürəm ki, ən yüksək səviyyədə davam etdiriləcəkdir. Təbii ki, fikir bildirmək istəyənlər çoxdur. Mən bunu nəzərə alaraq çıxışımı bitirirəm, amma həmişə olduğu kimi Allahdan bütün şəhidlərimizi ruhunu şad olmasını diləyirik. Allah dövlətimizi, millətimizi, bayrağımızı, ordumuzu, Ali Baş Komandanımızı qorusun. Allah bütün şəhid ailələrinə səbir versin. Minnətdaram. Sağ olun. İndi isə sözü Yeni Azərbaycan Partiyasının Şirvan şəhər şöbəsinin sədri Zahir Məlim Qəhrəmanova verir. Çox sağ olun. Əziz şəhid ailələri, hər birinizin qarşısında baş əyirəm. Bu günləri biz sizin evladlarınız hesabına dövlətimizdə çox başlıca gəzirik. Yəqin ki, özünüz də istəyirsiniz. Sizin simanızdan belə artıq görünür ki, siz evlatlarınızın təfərrət istəyir. Niyə görə? Çünki bu günləri torpaqlarımız azad oldu. Azərbaycanın Qarabağ bölgəsində, bütün şəhərlərində Azərbaycanın bayrağı dalğalanır və bu da bizim qəhrəman igid evladlarımızın şücaətləri əbəs yerə olmadığını göstərir. Bu günləri fəxarət istəyir deyə bilərik ki, bax, Amal Alışanlı da ən cəsur döyüşçülərdən biri olub. Mən onun hələ əskərliyə getməmişdən qabaq hər zaman burada görürdüm onu. Çox belə cəsur bir evlad idi. Atasına da hər zaman çalışırdı ki, bir yardımcısı olsun. Amma həyat elə bir yol açdı onun üçün ki, gəldi, hərbçi oldu. Və onun qəhrəmanlıqları barədə mən sosial şəbəkələrdə oxuyanda baxıram. Çox döyüşkən, onun komandirləri də hər zaman onun vuruşqanlığını deyirdi. Bir dəqiqə dayanmırdı. Ermənilərə demək olar ki, qan uddururdu. Bizim Qarabağ savaşında, istəyir birinci Qarabağ savaşında, istəyir ikinci Qarabağ savaşında bəzi döyüşçülərimiz olub ki, həqiqətən də ermənilərə qan uddurub, onlara matəm elan elətdirib. Amal da elə bir evladlardan. Dövlət tərəfimizdən də Amalın bu qəhrəmanlıqları xüsusən də qeyd olunur, onun təltifləri var. Hər birimiz də hər zaman onun təltifləri var deyirik. Mən bilirəm, hər zaman bu ağır itki hər bir ailəyə bir ağır belə necə deyim gəlir və o zaman da mən hesab edirəm ki, Seyfəddin qardaşımız o Ayfariyədə olduğuna görə Amalın nəşin yardımlı yapardı, orada dəfn elədilər. Amma mən istəyərdim ki, elə Amal da burada olardı, bizim şəhərimizdə olardı onun nəşin, onu ziyarət edir. Hərçənd ki, biz orada da gedib onu ziyarət eləmişik, bugün də gedib ziyarət olunacaq. Biz bütün şəhidlərimizin o qəhrəmanlıqlar barədə
bir günləri oturub dastanlar yazmalıyıq. Biz onların bütün qəhrəmanlıqlarının barədə, onların o fəaliyyəti barədə istəyir əskərlikdə olan zaman istəyir ondan öncəki dövrlərin də qələmə alıb yazmalıyıq. Onlar barədə filmlər çəkilməlidir. Mən ümid edirəm ki, düzdür, məlumatım var ki, dövlət tərəfindən artıq tapşırığı verib onların qəhrəmanlıqları barədə filmlər çəkilir. Bu günləri dövlət səviyyəsində onlar barədə yazılar yazılır. Ancaq hər birimizin özümüzün də bir müqəddəs borcudur ki, imkan verməyək ki, bizim şəhidlərimizin xatirəsi yaddan çıxsın. Hər bir tədbirimizdə onları hər zaman qeyd edirik. Bilirsiniz, hər bir günləri Şirvan şəhərində keçirilən tədbirdə ən öncə Ulu Öndər və bizim şəhidlərimizi biz bir dəqiqəlik sükutla yad edirik. Bu bizim müqəddəs borcumuzdur. Onsuz da biz nə eləsək onların borcuna heç zaman çıxa bilməyəcəyik. Çünki onlar canın verdilər dövlətin azadlığı uğrunda. Amma biz həmin o qəhrəmanlıqların hesabına da günləri biz azad, asudə yaşayırıq və hər zamanki kimi biz deyirdik ki, torpaqlarımız işğal altında dalır. Günləri baş ucu gəzirik və hər yerdə də istəyir beynəlxalq tədbirlərdə, istəyir öz respublika daxil tədbirlərdə baş ucalarını deyirik ki, torpaqlarımız azaddır. Mən ümid edirəm ki, Ali Başkomandanımız hələ özü şəxsən gəlib Xan kəndində bayrağı qaldıracaq. Bilirsiniz ki, günləri hələ bəzi məsələlər tam həll olunmur deyə o baxımdan da ümid edir ki, yaxın zamanlarda Xan kəndində Ali Başkomandanımız özü bayrağı qaldıracaq və bu da Qarabağ məsələsinə bir nöqtəni vuracaq. Mən Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Məqamları onsuz da ucaldır, ruhları şad olsun. Onlar həqiqətən bu günləri şaddırlar ki, Azərbaycan azaddır, Azərbaycan müstəqildir, torpaqlarımız azad olub işğaldan. Sadəcə olaraq o bizim o şəhidlər xiyabında, ana abidəsinin altında İlqar Məlumov çox gözəl fikirləşib ki, unutmayaq. Bizim missiyamız ancaq ondan ibarətdir ki, hər zaman yada salaq, unutmayaq. Tək birinci Qarabağ savaşı yox, tək 44 günlük savaşı yox. Ümumiyyətlə, Azərbaycanın müstəqilliyi uğrunda canlıları fəda edən igidlərimizi heç zaman yaddan çıxarmayaq. Bu sahədə əlbəttə ki, bizim alimlərimiz də, bizim vətəndaşlarımız da çox şücaətlər göstərir, amma şəhidlərimizin xüsusi yeri var bizim qəlblərimizdə. Allah vətənimizi qorusun, Allah Ali Başkomandanımızı qorusun, Allah hər zaman bayrağımızı uca eləsin. Çox sağ olun. Sağ olun, Zahir müəllim. İndi isə hörmətli tədbir iştirakçıları, sözü Qafqaz Müsəlmanları İdarəsinin bölgə qazisi Yefaç Hüsnəyə vermək istəyirəm. Mehriban və bağışlayan Allahın adı ilə başlayıram. Hörmətli şəhid valideynləri, hörmətli tədbir iştirakçıları, bugün şəhidimizin anım gününə toplaşmışıq. Allah şəhidlərimizin ruhlarını xalqımıza, millətimizə, dövlətimizə duası eləsin inşallah. Qur'an-ı Kerim'de de Allah Teala şehitler barisinde çok büyük ayeler deyir ki, vətəni uğrunda öldürülenler varsa onlar ölü değiller, onlar diridirler, onlar yaşayırlar. Lakin onların yaşamağın biz görmürük. Ve Yasin suresinde de böyle bir ayet var. İlk defa şehidi Allah tarafından deyilen söz bu olar ki, cennete daxil olun. Şəhidlər cənnətdədirlər. Allah tərəfindən Quran ayəsidir bunlar. Onlara süfrə salınıb və o süfrədə ruzilənirlər. Azərbaycanımız bugün başı dik gəzir. Ona görə ki, 44 günlük müharibə, 24 saatlik müharibə, bunlar hamısı xalqımızın, millətimizin qələbəsidir. Üç dəstənin böyük əməyi, böyük zəhməti qələbəmizi əldə elədi. Ali Başkomandanımızın böyük siyasəti, şəhidlərimizin qanı, qazilərimizin canı bizlərə böyük azadlıq yaşatdı. Ərazi bütövlüyümüzü tamamladılar. Bugün mənfur düşmənlərin rəhbərləri, boyunları aşağı, əlləri bağlı Azərbaycana gətirildi. Çünki onlar şəhidlərimizin qanunun səbəbkarı idilər. Bu günlər xalq dünya baxır ki, Azərbaycan o qədər igid, Azərbaycan o qədər qəhrəman bir xalqdır ki, mənfur düşmənin rəhbərlərinin belə Azərbaycanın şəhidlərinin və qazilərinin və millətinin qarşısında diz çökdürdülər. Azərbaycanımız yaşasın, millətimiz yaşasın, Ali Başkomandanımız yaşasın.
Allah qazilərimizə şəfa versin. Şəhidlərimizin ruhları daimi xalqımıza, millətimizə, dövlətimizə, Azərbaycanımıza duası olsun inşallah. Allah rəhmət eləsin. Çox sağ olun. İndi isə sözü Amalın okuduğu 20 sayılı məktəbin şagirdlərinə vermək istəyirik. Buyursunlar, onlar da bəlkə yuxarı çıxsın. Yuxarı çıxsın. Şəhid Alışanlı Amal 2019-cu il Şirvan şəhər elm mənbəli tam orta məktəbin məzunu olub. Məktəb müəllimləri və bizim xatirimizdə həmişə mən vətənpərvər oğul kimi qalıb. Və bunun bariz nümunəsidir ki, o vətən uğrunda şəhidlik zirvəsini çaldı. Ölkə prezidentinin yeritdiyi, yürütdüyü siyasəti dəstəkləyərək biz də təhsil müəssisəsi olaraq daim şəhidlərimizin əziz xatirəsini şagirdlərlə anırıq və onları vətənpərvərlik hissi, Azərbaycançılıq ideyaları uğrunda həmişə bu fikirləri həmin şagirdlərə aşılayırıq. İndi isə icazənizlə məktəbimizin şagirdləri şeirlərini səsləndirsin. Allah fəhlərinizə rəhmət edir. Dinləməli, düşün biraz, millərin son nəfəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an, keçsə də çox uzun zaman. Düşmənə dilədən aman, o ordunun məhkəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən sorur, məni bilənlərdən sorur. Cəsarətli o mərd duruş, kimisi tez unudulmuş. O hərbin xatirəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağın, mən yetim qalan uşağın, mən odu sönmüş ocağın, mən namusu Qarabağın, şah babamın nəvəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların hər birinin ruh qarşısında etiranla baş əyirəm. Salam, şəhid anası, mən də sənin bir balan, olmasam da qəhrəman, Şuşa, Kəlbəcər, alam. Sənin oğlun tapşırıb, səni mənə yol aldı. Məhz onun sayəsində ordumuz zəfər çaldı. Salam, şəhid atası, sən necə qürurlusan, dağ boyda oğlun gedib, yenə də dik durmuşsan. Ama bax saçlarından, nur saçlı, nur ata, həmişə qürurlu ol, həmişə dik dur, ata. Salam, şəhid qardaşı, yaş tutmasın gözünü, hər an şəhid olmağa, hazır elə özünü. Əsgər libasını geyini bəyinlə, xalqın keşiyində durmuş damal, vətənin yükünü alıb çiyninə, düşmənə yaralar vurmuş damal, vətən torpağını öz canı bilib, damarından axan alqanı bilib, namusu, qeyrəti, axsanı bilib, hər zaman qəbrədən qalan duramal. Qəhrəman yiğidlər silahını aldı, nərəsi düşmanın bağrını yandı, 44 gün sürdü, tarixi yazdı, tarixi yazanlar oldu şəhidlər. Gör neçə analar hər gün ağladı, başına qapqara örpək bağladı, o şəhid oğluna yasta saxladı, heç sizi unudar analar şəhid. Haqq hesab gündür dedi yiğidlər, cənnət Qarabağda bizim şəhidlər, silaha sarılır vətən dedilər. Rəşad vətən uğrunda oldu şəhid. Demək, hörmətli tədbir iştirakçıları, diqqətinizə çatdırmaq istəyirəm ki, həmişə ənənəyə sadiq olaraq buradan ziyarətdən sonra Şəhidlər Xiyabanına digər şəhidlərimizi ziyarət edəcəyik və bu günlərim demək Alışanlı Amalın yardımında da demək nümayəndə heyəti orada gedəcəklər və bu günlərim o tədbirdən sonra
nümayəndə heyətini biz ora tədbirdə iştirak etməyə salarıq. Yəni bununla bağlı olaraq sizin icazə özünə Hacıya söz verək, Hacı bir dua oxusun, ondan sonra digər şəhidlərimizi ziyarət edək. اللهم صل على محمد وآل محمد اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات وإلى روحين المرحومين المغفورين المعلومين شهيدimizle bağlan tamam Karabağ şehitlerimiz hakkında el Fatiha Bismillahirrahmanirrahim Elhamdülillahi rabbil alamin Errahmanirrahim Malik yevmiddin İyyâke na'budu ve iyyâke nestaîn Es-sırâtel müstakîm Sırâtel lezîne en'amte aleyhim gayril mağdûbi aleyhim ve'l-dâlin Bismillahirrahmanirrahim Kul huvallahu ehad Allahu semed Lem yelid ve lem yûlad ve lem yekun lehu kufuwan Allah rahmet eylesin. Aziz ve hürmetli şəhid ailələri, qazlar, hər birinizə ilk öncə öz minnətdarlığımı bildirirəm. Allah cəmi şəhid bağlarımızın məqamlarını yüzə eləsin. Qazilərimizə, qazi qardaşlarımıza acı şəfayətçi olsunlar inşallah. Allah müzəffər ordumuzu qorusun. Bildiyiniz kimi bu günləri bizim qəhrəmanımız şəhid Amal Alışanlının 3-cü il dönümüdür. Allah Amalın imzalında cəmi şəhidlərimizin yerində heçt eləsin. Ailələrinə, yaxınlara, bizlərə, hər birimizə səbir versin. Allah qalan balalarımızı qorusun, müzəffər ordumuzu qorusun. Bu günləri bəli, Amal kimi oğlanlarla demək olar ki, fəxr eləyirik. Çünki bizim daha da çox Amal kimi övladlarımız var. Torpağı milləti, namusun, qeyrətin qorumağa. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Amin. Yenə də Allah şəhid ailələrinə səbir versin, qazilərimizə şəfaətçi olsun inşallah. Sağ olasınız. Bugün xüsusən atlı qüvvələrin hərbi qulluqçusu olan Azərbaycan bayraq ordenlə tərtif olunmuş cənab prezidentimiz tərəfindən şəhid Ayşan namına şəhadət uzaldığı günüdür və Amal qardaşının timsalında bir neçə qardaşlarımız bu gün şəhadətə uzanır. Allah onlara rəhmət eləsin, ailəsini sağlıqlardan. Allah məqamlarını üzə eləsin, qazi qardaşlarıma Allahdan aldığı şəfalar diləyirəm. Allah səbir versin, qazisə başa Allah tüm şəhidlərimizə rəhmət eləsin. Özünün şəhidini açıqlayıb, toplaşmışıq. Həqiqətən çox ağır bir hissdir. Yəni, bizə gətirdiyilə bir şey deyil, bütün Allah Taala bizim yolunu seçəcək. İnşallah qazandı. Onun üçün də Amal daxil olmaqla İman Hüseyin şəhidləri, Kərbəla şəhidləri, 92-də olan şəhidlər, aprel döyüşləri, toz döyüşləri, 4 günlük müharibədə olan döyüşlərimiz, son antiterror əməliyyatının nəticəsində olmuş döyüşümüz 23 saat 43 dəqiqə ərzində olan döyüşümüzdür, şəhidlərimizin Allah hər birinə rəhmət eləsin. Biz həqiqətən çox gözəl, çox möhkəm, qürurlu bir millətik ki, o heç kimin bacarmadığı bir şey 23 dəqiqə, 43 dəqiqə ərzində olan bir döyüşü qazandırdığımızdır. Bunların hər birinin qarşısında baş əyirəm. Allah olanın valideynlərinə səbir versin. Allah qazi qardaşlarının canı sağ eləsin, elmindir, həbibdir. Var olun, var olun. Allah hər birinin canı sağlığı versin. Allahdan şəfaət diləyirəm sizinlə qardaşım. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bugün Amal qardaşımızın 3-cü il dövmə görüşmüşü. Allah ona rəhmət eləsin, qəhrəmancasına görüşmüş şəhidlər. Amalın qardaşı da, qardaşımız da demək olar ki, elə müharibədən çıxıb əsgərin qutardı gəldi. Allaha şükür. Allah rəhmət eləsin. Allah onun atasına, anasına, qardaşlarına, qardaşına, ailələrinə səbir versin. Amin. Bugün Amal qardaşımızın bütün şəhidlərimizə Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün məqamlarımızı eləsin.
Allah bizleri kıyamet gününde şehitlerimizin yanında züğar eləməsin inşallah. Allah rahmet eylesin. Şükür Allah Kemal kardeşimiz əskərdən qayıtdı. Elə Allah sana sağ eləsin. Ona da minnəş olsun. Həyatda uğurlar arzulayıram inşallah. Allah ömür versin həmişə də. Şehidimizin adını həmişə uzat tutsunlar. Allah ömür versin. Sağ olun. Bizim şehidimiz Alişanlı Amalın 3. il dönümüdür. Allah məqamını cəyləsin, yerin cənnət eləsin. Təəssüf ki, burada dəfn olunmayıb. Yəni, mənim üçün biraz çətin olur. Amal haqqında danışmaq. Amal çox fəxr edici bir evladır. Ona görə də hər bir vaxt Amalına fəxr edirəm ki, elə bir oğulum anasıdır. Amaldan nə qədər danışsam da, onsuz bilməz. Amma onu bilirəm ki, bizim başımızı yüza ilə. Yerin cənnət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məqamlarımızə eləsin. Qazilərimizə şəfa versin. Allah bütün şəhid valideynlərinə də səbir versin ki, yaşayıb balaları yaşasın. Biz nə qədər yaxşı olsun, özümüzü səmimi sərbəst aparsın, balalarımız da o qədər rahat yatar, yaşadarıq. Allah bütün, yenə deyirəm, şəhidlərin ruhunu şad eləsin, yerlərin cənnət eləsin.